dövründə Açıq Hökumət tərəfdaşlığının rəhbər komitəsi Azərbaycanı tam hüquqlu üzvlükdən qeyri-aktiv ölkə statusuna indiribdir. Buna səbəb nə oldu? Niyə Azərbaycan bu statusa indirildi? Əvvəla qeyd edeyim ki, bu gözlənilən idi. Açıq Hökumət tərəfdaşlığı üzrə Beynəlxalq İdarə Heyətindən əvvəl Açıq Hökumət tərəfdaşlığının alt komitəsi meyarlar və standartlar üzrə alt komitə artıq fevralın 24-də Azərbaycan və digər ölkələrdə mövcud vəziyyəti müzakirə edilmiş və eyni zamanda növbəti idarə heyətinə Azərbaycanın və digər ölkələrin statusunun aşağı salınması ilə bağlı tövsiyələr vermişdir. Azərbaycanla bağlı konkret tövsiyələr ondan ibarət idi ki, Azərbaycan hakimiyyəti nümayəndələri mayın 3-4-də Cənubi Afrika Respublikasının Кейptan şəhərində keçiriləcək Beynəlxalq İdarə Heyətinə dəvət olunur və eyni zamanda orada Azərbaycanın statusunun aşağı salınması ilə bağlı qərar qəbul edilir. Yəni bu tövsiyə artıq demək olar ki, bir neçə aydır ki, təqdim olunmuşdu. Azərbaycan hökuməti də bilirdi ki, bu istiqamətdə müəyyən danışıqlar və müəyyən müzakirələr gedir. Çox təəssüflər olsun ki, bu ötən dövrdə Azərbaycan hökuməti ilə gedən danışıqlar, müzakirələr qarşı tərəfi təmin eləmədi. Çünki burada iki dənə başlıca səbəb var idi. Bir, vətəndaş cəmiyyətinin prosesdə iştirakı, eyni zamanda vətəndaş cəmiyyətinin sırada müstəqil vətəndaş cəmiyyətinin iştirakı ilə ictimai dinləmələrin və eyni zamanda məsləhətləşmələrin keçirilməsi və yeni fəaliyyət planının hazırlanması prosesində onların təklif və tövsiyələrinin nəzərə alınması. Bununla bərabər hər bir beynəlxalq təşkilat nəzərə alsaq ki, Açıq Hökumət tərəfdaşlığı müəyyən hökumət qarşısında öhdəliklər qoymuşdur ki, vətəndaş cəmiyyətinin ümumiyyətlə prosesdə iştirakçılığı üçün əlverişli mülk yaratsın və onun üçün heç bir çətinlik və bariyər formalaşdırılmasın. Təəssüflər olsun ki, son dövrlər vətəndaş cəmiyyətinin üzərində olan repressiyalar və eyni zamanda vətəndaş cəmiyyətinin fəaliyyətinin Azərbaycanda məhdudlaşdırılması, xarici donorlara çıxış imkanlarının demək olar ki, təmin olunmaması və eyni zamanda vətəndaş cəmiyyətinin üslarının əsasən deməli dövlət fondlarından asılı vəziyyətdə burada mövcudiyyətinin saxlanılması son nəticədə bu təşkilatı qane eləmirdi və mən hesab edirdim ki, bu məsələlərlə bağlı dəyişiklik olmasa, yəqin ki, mayın 4-də gözlənilən Beynəlxalq İdarə Heyətində verilən qərar Azərbaycan xeyrinə olmayacaq. Digər səbəb isə yeni fəaliyyət planı ilə bağlı idi. Yeni fəaliyyət planı əslində ötən ilin iyul ayının 1-nə kimi təqdim olunmalı idi. Bu ilə qədər yeni fəaliyyət planı prezident tərəfindən imzalanmalı idi və artıq fəaliyyət planı bu ildən qüvvəyə minməli idi. Amma təəssüf olsun ki, yeni fəaliyyət planı bu ilin aprel ayının 27-sində imzalandı və demək olar ki, 4 ay gecikdirildi və 4 ay gecikdirilməsi də hesab edirəm ki, belə bir qərarın verilməsi üçün əsaslar yaratdı. Niyə Azərbaycan bu qərarı gecikdirdi? Səbəbi nə idi? Buna görə kim məsuliyyət daşıyır hökumətdə? Bu istiqamətdə Açıq Hökumət tərəfdaşlığının əməkdaşlıq elədiyi təşkilat korrupsiya üzrə mübarizə komitəsidir və bu dövlət komissiyası bilirsiniz ki, mübarizə komissiyası, dövlət komissiyası bilirsiniz ki, prezident administrasiyasının rəhbəri tərəfindən idarə olunur və eyni zamanda bu istiqamətdə artıq Azərbaycan üçün bir demək yerli nümayəndələr təyin olunmuşdur və bu hal-hazırda Milli Məclisi olan Vüsal Hüseynov idi və əvvəllərdə Vüsal Hüseynov bilirsiniz ki, həmin komissiyanın katibi vəzifəsində çalışırdı. Müzakirə əsasən onunla aparılırdı və təbii ki, digər dövlət təşkilatları, o cümlədən Hasan Xidmət və başqaları da prosesdə cəlb olunmuşdur. Amma əsas demək olar ki, məsul orqan kimi Azərbaycanda korrupsiyanın mübarizə komissiyası müəyyənləşdirilmişdir. Necə ki, biz bədən sənəsində şəffaflıq təşəbbüsündə qarşı tərəf kimi Azərbaycan Dövlət Neft Fondu ilə əməkdaşlığı nəzərdə tutmuşuq. Eyni zamanda bu beynəlxalq təşəbbüsündə qarşı tərəf korrupsiya ilə mübarizə komissiyası idi. Yəni yalnız komissiya mı buna cavab verir, yoxsa siyasi iradə lazım idi? Təbii ki, siyasi iradə lazım idi. Çünki Açıq Hökumət tərəfdaşlığı mədən sənəsində şəffaflıq təşəbbüsünə müqayisədə daha genişdir, daha əhatəlidir. Açıq Hökumət tərəfdaşlığında əsas demək olar ki, öhdəlikləri yerinə yetirilməsi həm də Nazirlər Kabinetinin mərkəzi və yeni icra hakimiyyətləri üzərinə düşür. Mən sizə deyim ki, bu istiqamətdə kifayətdir Azərbaycan hökuməti 2012-2015-ci il milli fəaliyyət planı çərçivəsində öhdəliklər götürmüşlər. Öhdəliklərin əsasını informasiya çıxış imkanlarının asanlaşdırılması təşkil edirdi, ictimai iştirakçılığın genişləndirilməsi təşkil edirdi. Yəni burada Azərbaycanın götürdüyü öhdəliklərdən biri də ictimai şuraların formalaşdırılması ilə həm mərkəzi, həm də yeni icra hakimiyyət orqanlarında və indiyə qədər yeni icra hakimiyyət orqanlarından yalnız ikisində demək olar ki, ictimai şura formalaşdırdı. Bir Binəqədi rayonunda o birisi İsmaildadır. Digər yeni icra hakimiyyət orqanlarında bir şura fəaliyyət göstərmir. Mərkəzi icra hakimiyyət orqanlarında təxminən 7-8 şura var. Onlarda ictimai iştirakçılıq haqqında qanun qəbul olmamışdan əvvəl yaradılmış şuralardır. Hal-hazırda bəzi mərkəzi icra hakimiyyət orqanları, o cümlədən İqtisadiyyat Naziri ictimai şuraların formalaşdırılması istiqamətində müəyyən addımlar atır
Amma bunlar yetərli deyildi. Digər başqa bir problem isə hər bir yerli və mərkəzi icra hakimiyyəti orqanları milli fəaliyyət planının yerinə yetirməsi ilə bağlı, onun üzərində düşən ötəklərə dair hesabatlar dərc eləməlidir və bu hesabatlar açıq məlumatlar sayılır. Amma təəssüf olsun ki, bizim özümüzdə İqtisadi Tədqiqatlar Mərkəzi olaraq indiyə qədər həm 2012-2015-ci illər arasında 3 dəfə milli fəaliyyət planının monitorinqini aparmışıq, amma həmişə bizim o hətta açıq hesab olunan hesabatlara çıxış imkanlarımız məhdud olubdur. Demək olar ki, çox yeni icra hakimiyyətləri ümumiyyətlə belə hesabatları çox nadir hallarda öz saytlarında yerləşdirirlər. Hətta informasiya sorğusu ilə də onu almaq mümkün deyil. Siyasi iradən danışdıq. Necə oldu ki, bəs siyasi iradə aprelin 27-sində milli fəaliyyət planını qəbul etdi, imzaladı? Səbəb nədir? Birdən-birə bu imzalanmağa səbəb nədir 6 ay gecikəndən sonra? Bilirsiniz, əslində bunu texniki səbəblər daha çox idi. Çünki vaxtında bu proses başlasaydı, müzakirələr geçsəydi və bu istiqamətdə müəyyən həm də məsləhətləşmələr aparılsaydı, söhbət müstəqil vətəndaş cəmiyyəti üsları ilə yəqin ki, belə bir təhlükə ilə biz üzləşməzdik. Ən böyük problem ondan ibarətdir ki, Azərbaycan heç kəs məsuliyyəti özlərinə götürmək istəmir. Hamı gözləyir ki, bunu birinci adam biləcək. Və birinci adamla tapşırıq gəlməmiş, ondan deməli, müəyyən istiqamətdə bir təşəbbüs olmamış bu proses başlanırdı. Və ona görə də suallar var idi. Bəlkə Azərbaycan hakimiyyəti 2015-ci ildən sonra açıq hökumət tərəfdaşlığı üzrə milli fəaliyyət planının qəbulunda maraqlı deyil. Yəni bunu göstərmək üçün içində bir siyasi iradə ortağa qoyulmalı idi və ötən il biz demək olar ki, ikinci yarısında bu prosesləri mən yekunlaşdırmalıydı, amma bu istiqamətdə heç bir iş görülmədi və bu ildən aktivləşdi və hesab edirəm ki, fevralın 24-də açıq hökumət tərəfdaşlığı üzrə beynəlxalq idarə heyətinin alt komitəsinin məlum tövsiyəsi Azərbaycanda bu proseslərin deməli başlamasına ciddi təsir göstərdi, amma artıq gecikdi. Çünki fevralın 24-dən indiyə qədər olan müddətdə o burada problemlər hamısını həll eləmək və yeni planı ictimai müzakirəsini keçirib və onu qəbul eləmək üçün o qədər də böyük, geniş müddət qalmamışdır. Təsirləri nə ola bilər? Azərbaycana bir öhdəlikləri yerinə yetirilməsi üçün vaxt verir. O cümlədən qeyri-hökumət təşkilatlarının bağlı fəaliyyətin yaxşılaşdırılması barədə belə bir öhdəlik var. Bu yerinə yetirilməsə, Azərbaycana təsirləri nə olacaq? Əvvəla deyim ki, hətta o yerinə yetirilsə də artıq təsirlər öz fəaliyyətinə başlayıbdır. Çünki bu statusun qeyri-aktiv elan olunması Azərbaycanın investisiya reytinginə təsir göstərəcək, Azərbaycanın beynəlxalq maliyyə kredit təşkilatlarından borc alma imkanları məhdudlaşdıracaq və hesab edirəm ki, növbəti il ərzində, həm də bu il ərzində bizim korrupsiya qavramı indeksi ilə korrupsiya ilə bağlı digər indekslərimiz aşağı düşəcək. Amma bir il ərzində Azərbaycan hakimiyyəti götürüyor öhdəlikləri yerinə yetirməzsə, artıq orada Azərbaycan hakimiyyətinin bu təşəbbüsdən çıxarılması məsələsi qoyula bilər və onun təsirləri daha ağır ola bilər. İndiki halda mən hesab edirəm ki, bir il kifayətlər böyük müddətdir və bu problemlərin həlli istiqamətində çox ciddi işlər görülməlidir. Azərbaycan vətəndaş cəmiyyəti həm açıq hökumət tərəfdaşlığı və mədən sənəti şəffaflıq təşəbbüsündə bərabər tərəf kimi, yəni hökumətin və mədən sənəti şirkətlərin bərabər tərəfi kimi bu prosesdə öz tövbəsini verməlidir. Bunun üçün də mövcud olan bütün çətinliklər və bariyerlər aradan qaldırılmalıdır. Mən bildiyim qədər müəyyən siyasi iradə var, amma bu kifayət eləmir, çünki indiyə qədər bəzi addımlar atılıbdır və bu addımlar əgər vaxtında atılsaydı və daha geniş əhatəli olsaydı, eyni zamanda davamlı və dayanıqlı şəkildə həyata keçirilsəydi, yəqin ki, bu günləri biz açıq hökumət tərəfdaşlığında qeyri-aktiv üzv kimi, ölkə kimi ilk dəfə olaraq, yəni belə bir ölkə kimi bu qərarla rastlaşmalıdır. Çünki açıq hökumət tərəfdaşlığı ilk dəfə olaraq Azərbaycanın qeyri-aktiv ölkə elan edildi və ilk dəfə olaraq Azərbaycan eyni zamanda açıq hökumət tərəfdaşlığında və məhz vətəndaş cəmiyyətinin mövcud olan çətinliklərini aradan qaldırmadığına görə belə bir aşağı statusuna üzləşibdir. Dünyada iqtisadi və maliyyə böhranı davam etməkdədir. Neftin qiyməti gah qalxır, gah aşağı enir, gah yuxarı qalxır. Yəni, əvvəlki qiymətlərə nisbətən 2 dəfə, bəzi hallarda 3 dəfə aşağı enir. Və Azərbaycan bu dövrdə böyük layihələr, transmilli layihələr, iqtisadi layihələr həyata keçirmək istəyir və Azərbaycana böyük kreditlər lazım olacaqdır. Bax, bu statusun aşağı endirilməsi Dünya Bankının, Beynəlxalq Valyuta Fondunun, Avropa Yenidən Qurma Bankının, İslam Bankının və digər dünyanın böyük banklarının Azərbaycana kredit ayırmasına yəni müayinəçilik ola bilərmi? Təbii ki, müəyyən təsirlər olacaq və hesab edirəm ki, bu mənfi təsirlər olacaq və bərbaşdan deyim ki, ümumiyyətlə dünyada heç də hər yanda böhran deyil, inkişaf etmiş ölkələrdə iqtisadi artım var, canlanma var.
Əsas buyuran məhz Azərbaycan kimi təbii resursların zəngin olan ölkələrdir. Çünki dünya bazarında təbii resursların, o cümlədən neftin və digər belə enerji resurslarının qiymətləri əvvəlkilərlə müqayisədə kifayət qədər aşağı düşübdür və belə ölkələrin hər birinin borca ehtiyacı yaranıbdır və Azərbaycanla digər ölkələrdən borc almaq üçün mən bildiyim qədər müəyyən cəhdlər edib həm Səudiyyə Ərəbistandan, həm də Qatardan və bundan sonra da Azərbaycan hökuməti artıq başqa alternativ olmadığına görə beynəlxalq maliyyə kredit təşkilatlarına danışıqlar başlayıbdır və belə təşkilatlar arasında Dünya Bankı, Avropa Gəzmə İnkişaf Bankı, Avropa İnvestisiya Bankı, Asiya İnkişaf Bankı var və o bankların hər birinin qərarı Dünya Bankının qərarına asılı olacaq. Mən bildiyim qədər Dünya Bankının Direktorlar Şurası müvafiq qərarına yəqin ki, bu ilin sentyabr ayında çıxış edəcəklər və bu ilin sentyabr ayına qədər onlar Azərbaycandakı vəziyyəti izləyib və təhlil edib, qiymətləndirəndən sonra qərar verəcəklər və çox təəssüflər olsun ki, hazırki vəziyyət eşitlik qərarında müsbət olacağına əsaslar yaratmır. Çünki indiki halda Azərbaycan açıq hökumət tərəfdaşlığında qeyri-aktiv statusa malik olması və eyni zamanda nəzərə alsaq ki, mədəniyyət sənəsinin şəffaflıq təşəbbüsündə Azərbaycanın deməli, tam hüquqlu statusunun namizəd üst statusuna endirilməsi də hələ ki, qüvvədədir və onun qaytarılması ilə bağlı məsələlər hələ müsbət həllini tapmayıbdır. Bu baxımdan mən düşünürəm ki, bu Azərbaycan hökuməti ilə beynəlxalq maliyyə kredit təşkilatları, o sırada Dünya Bankı arasındakı borc münasibətlərə, kredit münasibətlərinə mənfi təsir göstərəcək. Azərbaycan bu halda deyək ki, 2011-ci ildə bu təşəbbüsə qoşuldu, bu təşkilata qəbul olundu və 2012-2015-ci illər üçün açıq hökumət və korrupsiya qarşı mübarizə ilə bağlı fəaliyyət planları qəbul etdi. Bu fəaliyyət planlarının yerinə yetirilmə vəziyyəti, yerli ictimaiyyəti, siz qeyri-hökumət təşkilatının həm də rəhbərisiniz, sizi beynəlxalq qurumları, yəni ictimai qurumları qane edirmi? Bilirsiniz, müəyyən məsələlər qane edir və orada elə məsələlər var ki, həqiqətən açıq. Məsələn, asan xidmət yaranıldı. Açıq hökumət tərəfdaşlığının milli fəaliyyət planı nəzərdə tutulubdur və orada həyata keçirilibdir və onlardan həmişə müsbət olaraq dəyərləndirilmişəm. Məsələn, deyək ki, açıq hökumət tərəfdaşlığında bir çox istiqamətlər var, o cümlədən vergi nəzarəti ilə bağlı, vergi şəffaflığı ilə bağlı, mədəniyyət sənəsinin şəffaflığı ilə bağlı. Bu istiqamətlər üzrə Azərbaycan hökumətləri öhdəliklərini yerinə yetiribdir, amma informasiya çıxış imkanlarının asanlaşdırılması, ictimai iştirakçılıq və eyni zamanda maliyyə şəffaflığı sahəsində Azərbaycan hakimiyyəti çox təəssüf olsun ki, öhdəliklərin yetərli səviyyədə yerinə yetirə bilmədi və bu baxımdan yerli qeyri-hökumət təşkilatları, nə də ki, beynəlxalq təşkilatlar Azərbaycan hakimiyyətinin bu öhdəlikləri vaxtında və eyni zamanda tam olmayanlara yerinə yetirməsi ilə razılaşa bilmirdi. Bundan bağlı müxtəlif müzakirələr gedibdir və biz hesab edirik ki, bundan sonraki də fəaliyyət planı artıq 2016-2018-ci illərə əhatə ediləcək və bu fəaliyyət planında da düzdə əsas yük verilibdir elektron hökumətə və xüsusilə elektron bazanın formalaşdırılmasına. Amma hesab edirəm ki, növbəti fəaliyyət planında da elektron hökumətin yaradılması da məhz şəffaflığa və hesabatlığın artırılmasına xidmət eləməlidir. Amma növbəti dövr üçün fəaliyyət planı artıq birdir. Biz bundan sonra ayrıca olaraq açıq hökumət tərəfdaşlığı və eyni zamanda korrupsiya ilə bağlı ayrıca fəaliyyət planına malik olmayacaq və bu ildən etibarən hər iki fəaliyyət planını bir sənəddə birləşdiriblər. Amma hesab edirəm ki, bunun da müəyyən mənfi tərəfləri var. Çünki əvvəllər ayrıca fəaliyyət planı olanda korrupsiya diqqətdə qalırdı, daha çox fokusun üzərində olurdu və korrupsiyanın aradan qaldırılması istiqamətində konkret tədbirlərin belə deyək ki, və ötəri götürən təşkilatlarında bir alqoritmi var idi. İndiki halda isə bunlar bir-birinə qarışıb. Və istənilən halda Azərbaycan hakimiyyəti istəyəcəksə o milli fəaliyyət planında nəzərdə tutulan tədbirlərin həyata keçirilməsində müəyyən nəticələr təmin etmək mümkündür. Korrupsiya qarşı mübarizənin əsas istiqamətlərindən biri də vəzifəli şəxslərinin vergi öhdəliyini yerinə yetirib-yetirməməsindən bağlıdır. Və 2006-cı ildə Azərbaycan Prezidentinin sərəncamı ilə Azərbaycan hökumətinə tapşırıq verilibdir ki, vergi bəyannaməsi ilə bağlı vəzifəli şəxslərin vergi bəyannaməsinin blanklarını, nümunələrini hazırlasın. Amma 10 il keçibdir, 2016-cı ilin fəaliyyət planına yenidən həmin tapşırığı salıblar. Yəni, bu yerinə yetirilmədiyi halda ölkədə, məsələn, korrupsiya qarşı mübarizənin səviyyəsini necə qiymətləndirmək olar? Bununla razıyam. Sürədə deməli, dövlət məmurlarının həm əmlakları, həm də gəlirləri barədə dövr olaraq
məlumatları bəyan etməsi və həmin məlumatların açıq məlumatlar hesab olunması və elektron mənbələrdə yerləşdirilməsi çox vacibdir ki, Azərbaycan vətəndaşı da özünün naziri haqqında, özünün prezidenti haqqında və eyni zamanda icra hakimiyyətinin çalışan məmurlar haqqında istədiyi vaxtı məlumat ala bilsin və onların əmlaki və gəlirlərlə bağlı dəyişiklikləri izləyə bilsin. Çox təəssüflər olsun ki, yeni fəaliyyət planında bu həmin mən dediyim şəkildə detallı olaraq əməl çatanlığın təmin olunması, elektron mənbələrdə yerləşdirilməsi istiqamətində fəaliyyətlər nəzərdə tutulmayıb. Ümumi bir deklarativ fəaliyyət var. Yenə də siz dediyiniz kimi həmin o tapşırıq yenidən fəaliyyət planına salınıbdır, amma yenə də 10 ildən sonra olsa da yəni, bu tapşırığın fəaliyyət planına salınması hesab edirəm ki, məqbuldur və hesab edirəm ki, bu istiqamətdə bir konkret addımlar atılacaqsa, bu korrupsiyanın mübarizə istiqamətində Azərbaycan hökumətinin həm də siyasi iradəsinin nəticəsi olacaq. Çünki həqiqətən də bir çox ölkələrdə məmurların deklarasiya vermədən korrupsiya qarşı mübarizənin effekti ilə danışmağa dəyinir. Hökumətə təklifləriniz nədir son olaraq? Təbii ki, hökumət ilk növbədə hesab edirəm ki, vətəndaş cəmiyyətinin fəaliyyət imkanlarının yaxşılaşdırılması istiqamətində təşəbbüslər göstərməlidir və xüsusi olaraq qanunvericiliyin təkmilləşdirilməsi və vətəndaş cəmiyyəti üçün yaradılmış o məhdudiyyətlərin aradan qaldırılması həm ölkə daxilində, həm də ki, beynəlxalq səviyyədə vətəndaş cəmiyyətinin gücünün artırılmasına xidmət edə bilər və güclü vətəndaş cəmiyyəti prosesi cəlb olunarsa, bu son nəticədə Azərbaycanın öz statusunun yenidən qaytarılmasına gətirib çıxara bilər. Konkret olaraq fəaliyyət planı ilə bağlı biz kifayət geniş təkliflər hazırlamışıq. Yəni, bu təkliflər həm deməli, hər bir istiqamət üzrə öz əksini tapıb informasiyanın əldə edilməsinin asanlaşdırılması ilə bağlı. Bilirsiniz ki, hal-hazırda həm də ictimai nəzarət haqqında qanun Milli Məclisdədir və bilirsiniz ki, o da tezliklə qəbul olunmalıdır. İctimai şuralar aşağıdan formalaşdırılmalıdır. Bütün mərkəz və icra hakimiyyətlərini əhatə eləməlidir. Dövlət orqanlarının fəaliyyəti barəsində ictimaiyyətə müntəzəm məlumatlar verilməlidir. Açıq qapılar indiki kimi nominal olaraq həyata keçirilməlidir, gerçək olmalıdır. Adamlar istədiyi vaxtı regionlara səfər edəndə dövlət nazirləri ilə eyni zamanda yüksək vəzifəli şəxslərlə görüşmə imkanları qazanmalıdır. Bu barədə deməli məhdudiyyətlər oradan qaldırılmalıdır. Dövlət orqanlarının fəaliyyətində ictimaiyyətin iştirakı genişləndirilməlidir və bəyət edildi ki, bu ictimai şuralar vasitəsilə həyata keçirilir. Və bizim eyni zamanda... İctimai şuraların üzvləri də elə hökumətin üzvləri... Bu halda da təbii ki, bu ictimai şuralar dövlət orqanlarında ictimai nəzarət funksiyasını həyata keçirə bilməz. Və bu baxımdan da müstəqil vətəndaş cəmiyyətinin əməkdaşlığı çox vacib məsələlərdən biridir və bizim həm də təkliflərimizin böyük bir hissəsi maliyyə şəffaflığı ilə bağlıdır. Dövlət maliyyə idarəçiliyi sistemində islahatların aparılması və eyni zamanda maliyyə nəzarətinin həyata keçirilməsi ilə bağlıdır. Məhkəmə islahatları da büdcə sistemi, büdcə prosesinin idarə edilməsi ilə bağlı hələ də şəffaflıq kifayətlər deyil və nəhayət ən vacib məsələlərdən bir də məhkəmələrin müstəqilliyidir. Məhkəmələrin müstəqilliyi məsələlərdə yeni planda lazım səviyyədə öz əksini tapıyıbdır. Və hesab edirik ki, həm də deməli, bu yeni fəaliyyət planında özəl sektorun inkişafı, iştirakı üçün də şərait olmalıdır və bu prosesdə özəl sektorun... Yəni, təşəbbüslər özəl sektorun gəlir. Özəl sektorun özünün də töhfəsi olmalıdır. Çox sağ olun, təşəkkür edirəm gəldiyiniz üçün. Siz də sağ olun, dəvətinizə görə və bu vacib məsələnin müzakirəsinə bizə şərait yaratdığınıza görə təşəkkürlər. Sağ olun, bir daha təşəkkür edirəm. Sağ olun.